Bismillahirrahmanirrahim. Hamdolsun alemlerin Rabbine. Hamınızı təqvalı olmağa çağırıram. Məndən sonra heç vaxt yolunuzu azmayasınız deyə sizə bir şey deyim mi? Cemaat, sizin aranızda çox qiymətli iki əmanət qoyuram. Biri Qur'an, digəri Əhl-i Beytdir. Qur'an və Əhl-i Beyt? Qur'an və Əhl-i Beytdən uzaq düşmək həlak olmaq deməkdir. Allah mənim Mövlamdır. Mən də möminlərin Mövlasıyam. Mən kimin Mövlasıyamsa, bu Əli də onun Mövlasıdır. İlahi, onu sevəni sev, ona düşmən olanla düşmən ol. İlahi, Əlini sevəni sən də sev, ona düşmən olana sən də düşmən ol. Cəmaat, Haqq həmişə Əlinin yanında, Əli də həmişə Haqqın tərəfindədir. Allahu Akbar, Allahu Akbar, mübarək olsun Əli, mübarək olsun Əli, mübarək olsun Əli.